Salam mənim qardaşları, mənim həmyərlərim, Azərbaycan xalqı, hər birinə salam deyirəm. Mən öz haqqımda açıqlama vermək istəmirəm ki, hər kəs məni tanıyır. Allah onlardan razı olsun ki, mən Qarabağda can qoymuşam, həyatımı ortaya qoymuşam və bu güncə günə mən Dövlət tərəfindən əlira birdəm, nə pensiya alıram. Məciz ola bilmirəm, maddi imkanım yoxdur. Gec gecə, yəni ki, düzdür, həyatda insan yaşamaq üçün görə nəsil eləyə. Üçüncü mən məciz ola bilmirəm. Heç bir yerdə gəlirim yoxdur. Sadəcə mən təvfik olaraq yox, bir keçmiş Qarabağ döyüşü olaraq mən buradə çıx edirəm. Mən burdan Azərbaycanın Gözəl insanları var. Yaxşı qardaşlar var, xanımlar var. Allah onların canı sağ qələsin. Onlardan sadəcə xoş gəldən mənim müalicəmə kömək edəsinlər. Mən də onlar bir qardaş olaraq mən belə müraciət edirəm. Yəni maddi imkanım yoxdur, vəziyyətim ağıldır. Məcəllə bilmirəm. Buna görə mən sizdən kömək istəyirəm. Xəstəlidə məə kömək edəsiz ki, mənim müalicəmə dövlət tərəfindən heç bir köməklik olunmur və mən də istəyirəm ki, məalicə onda, yəni bu ağrılar həm əsəb ağrıları, həm öz mədə ağrıları məyimə ki, vermir. Ən çox da əsəb ağrılarıdır ki, mənim demək olar ki, əsəflərim pozulur. O da mədəmə vurur. Və buna görə də mən sizdən xahiş edirəm, bir Azərbaycan övladı olaraq, bi keçmiş Qarabağ döyücü olaraq xahiş edirəm ki, məhkəmə önləsiz. Mən məalicə olunum. Allah hər birinizdən razı olsun. Allah hər birinizə kömək olsun. Bəzən bunu pis başa düşməsinlər. Ki bu nəyə görə pozitiv. Səmim olaraq bunu açıqlayıram. Diqqətinizə görsə çoxsa, Allah sizdən razı olsun.